Bir insanın həyatını xilas etmək, yəni bu necə gözəl bir his olduğunu, yəni yanğın söndürənlər özləri daha çox gözəl bilərlər. Çünki yanğın söndürmək mərdlik və cəsarət məktəbidir. Həyəcan siqnalı olanda biz bilirik ki, yəni bizə ehtiyac duyulan, bizdən köməklik gözləyən insanlar var. Onların qaçaraq çıxdığı yerə biz ürəklə, cəsarətlə daxil oluruq. Heç bir tərəddüd etmədən insanların köməyinə, yanğınların söndürülməsinə çevik şəkildə müdaxilə edirik. Əməkdaşlar və özümüz növbəyə daxil olaraq ki, ilk öncə yanğın texniki avadanlıqları, yanğın avtomobilləri təhvil təslimə tam saz vəziyyətə gətirilir. Gün bölgüsünə uyğun olaraq xidmət davam elətdirilir. Qaynar xəttdən artıq zəng daxil olanda ki, hər hansı bir ünvanda yanğın hadisəsi baş verib, dərhal həyəcan siqnalı verilərək şəxsi heyət yanğın yerinə yürüşür. Yanğın söndürən olmaq üçün fiziki baxımdan, həm də psixoloji baxımdan bir sıra xüsusiyyətləri özündə cəmləşdirməlisən. Ağır texniki avadanlıqlardan istifadə etmək, istilik tüstülü zonalarda hərəkət etmək, nəfəs orqanlarından istifadə etmək, hündür mərtəbələrdə, yüksəkliklərdə hərəkət edərkən, yanğınların söndürülməsi zamanı, insanların xilas edilməsi zamanı fiziki güc və soyuqqanlılıq daha vacib, önəmli şərtlərdən biridir. Bura şəhər mərkəzidir, bura. Zəlzələ baş verən kimi biz dərhal hadisə baş vermiş ərazilərə getdik. Nə ilə qarşılaşacağımızı bilmirdik. Çünki təcrübəmizdə elə bir hadisə baş verməmişdi, elə bir fəlakət baş verməmişdi. Şəhərə daxil olanda artıq bir şəhərin çökmüş vəziyyətini gördük. Ora getmək bizim üçün vəzifə səlahiyyəti deyildi, insanlıq borcuydu. Bilmirdik ki, çökən binalarda canlı insanlar var ya yox. O qədər tərəddüdlə orada hərəkət edirdik ki, insanların xilas olunmağında, cəsədlərlə rastlaşırdıq, canlılarla rastlaşırdıq. Hər hansısa bir səs, hər hansısa bir yerə toxunuş, canlı insanın bizə demək istədiyi ki, sağam, bizim ona kömək əlimizi uzatmağımızı gözləyir. Gecə saatları idi, 3-4 saat aralığında olardı. Məlumat verildi ki, bir uşağın səsi gəlir. Ora daxil olmaq daha çətin bir vəziyyətdir, çünki çox dərinlikdə idi və ayaqları sıxılmışdı. Gəl bir yana, gətir. Günlərlə qalıb susuzluqdan, aclıqdan vəziyyət çəkir, çox təsirli idi. Onu xilas edəndə bizim əməkdaşların sevinməyi, hamımızın əl çalmağımız, daha da ona yenidən həyat bəxş eləməyimiz bizi çox duyğulandırdı və sevindirdi. Söküldü ya. Bak, az sallanan konu da geldi.